Badamdar yamacında qeydə alınan torpaq sürüşməsinə dair verilən mütəxəssis rəylərində sürüşməyə səbəb kimi bu ərazidə kanalizasiya sisteminin olmaması da göstərilib. Bu səbəbdən ərazidə su təchizatı və kanalizasiya sisteminin qurulmasının vacibliyini nəzərə alaraq Badamdar qəsəbəsi 3-cü yaşayış massivində yeni şəbəkənin qurulması işlərinə başlanılıb. 2015-ci ildə cənab prezidentin tapşırığına əsasən Badamdar qəsəbəsinin su və kanalizasiya təchizatının yaxşılaşdırılması barədə müvafiq tapşırığı olmuşdu və bunun əsasında Badamdar qəsəbəsində 3-cü yaşayış massivində dəniz səviyyəsindən 220 metr hündürlükdə 2 ədəd 10 min, hər biri 10 min kubmetr rezervuar tikilmiş və birinci və ikinci yaşayış massivləri, o cümlədən Badamdar qəsəbəsinin özü daimi olaraq 24 saat su ilə təchiz olunmuş və bütün kanalizasiya sistemi yenidən qurulmuşdur. Hazırda 2019-cu ildən başlanılmış 3-cü massivin kanalizasiya və su şəbəkəsinin çəkilməsi işlərinə bu işlər davam etdirilir. Bugünkü günə dək 15 kilometr artıq kanalizasiya və su sistemi yenilənmişdir və 2020-ci ilin sonuna dək 3-cü yaşayış massivinin də daimi su və kanalizasiya təchizatının yenilənməsi nəzərdə tutulmuşdur. Hazırda işlər sürətlə davam edir. Qeyd edək ki, 3-cü yaşayış massivinin bütün kanalizasiya xətlərinin Lökbatan dairəsinə çəkilmiş diametri 1400 mm-lik ümumi kanalizasiya kollektoruna yönəldiləcəyi planlaşdırılıb.